Əzər müəllim, ilkin olaraq, assosiasiya olaraq, yəni bu gözləntiləri təqdim etdiniz və rəqəmləri açıqladınız. Ümumi baxış nədən ibarətdir? Bankların həm kapitallaşması və eyni zamanda xalis mənfəətləri ilə bağlı. Bir müqayisəni sizdə aparın. Təşəkkür edirəm söz verdiyiniz üçün. İstəyirəm ki, son 2 ildəki vəziyyətə ümumi baxış edək və bu sektorun göstəricilərini o zaman dəyişməsini daha düzgün anlaya bilərik. İlk növbədə pandemiya başladığı dövrdən biz müəyyən məhdudiyyətlərlə qarşılaşdıq. Real sektor, mali sektoru bir-birini qarşılığı qidalandıran sahələrdir. Real sektorda baş vermiş hər hansı bir məhdudiyyət, əlbəttə ki, müəyyən vaxt sonra mali sektoruna da öz təsirini göstərəcək. Biz ilk başlayan dövrlərdə banklar olaraq hələ beynəlxalq təcrübənin araşdırılması və s. istiqamətdə öz müştərilərimizə başladıq 3 aya qədər olan möhlətlər verməyə. Bundan sonra isə artıq daha mərkəzləşmiş formada qərarlar qəbul edildi. Yəni, bu həm prezidentin sərəncamından sonraki tədbirlər planı, həmin tədbirlər planında həm zərər çəkmiş sahibkarlara subsidiyaların verilməsi nəzərə tutuldu. Həmçinin də 500 milyona qədər həm subsidiyalar, həm də zəmanətli kreditlərin verilməsi təmin edildi. Bu, ümumilikdə 2020-ci ildə bu tədbirlər, həmçinin regulatorun yumuşaltma tədbirləri birlikdə 2020-ci ildə böyük bir borc böhranının qarşısı alındı. Və bankların bu təsirlərdən, pandemiya dövründəki məhdudiyyətlərin ən güclü olduğu dövrlərdən minimum mənfi təsirlərinə çıxmasına səbəb oldu. Bundan sonraki dövr artıq 2021, bizim müzakirə etdiyimiz dövrdür. Burada artıq bildiyiniz kimi vaksinasiya prosesi, məhdudiyyətlərin aradan qaldırılması və bundan irəli gələrdə biznesin canlanması prosesi başlayır. Burada yenə qarşılıqlı əlaqəyə gəlib çatmaq istəyirəm. Real sektoruna, maliyyə sektorunun bir-birini dəstəkləməsi istiqamətində. Bildiyiniz kimi, bank sektoru bizim sərhətin maliyyələşdirilməsinə və bir cəhətində lokomotiv olan sahələrdən biridir. Bu cəhətdən, əlbəttə ki, biznes sektorundakı canlanma maliyyə sektorundakı inkişafa da səbəb olur. Həmçinə maliyyə sektoru biznesdəki canlanmaya da dəstək göstərərək onu daha da inkişaf etdirir. Bunun təzahürüdür ki, qeyd etdiyiniz kimi bizim artıq bankların aktivləri 34,5 milyard səviyyəsində gəlib çatmışdır. Bunun son dövrlərin ən yüksək göstəricisidir. İlli artım cəhətdən baxsaq, bu 13%-ə yaxın bir artımı gətirib çıxardır. İllə əvvəlindən isə 7,7%-lik bir artımı gətirib çıxarmışdır. Burada həm qeyd etdiyim qərarların təsir nəticəsi var, həm də bərpa olunma proseslərinin təsirləri vardır. Bu, özünü kreditləşmədə də göstərir. Artıq banklar daha aşağı faizlərlə, daha münasib şərtlərlə kreditləşmə həyata keçirirlər. Bu da kredit portfelinin həzmini artmasına gətirib çıxardır. İndi o haqda istəsiniz, qısa məlumat verim. Buyurun, buyurun. İstəyərdim ki, bəzi məlumatları da təqdim edək. Aktivlərin həcminə görə hansı banklar liderdir, hansı banklar daha sonraki pillələrdə qərarlaşıb. Bu barədə tamaşaçılarımızı məlumatlandıraq. Daha sonra isə elə sizin söylədiyiniz məqamlara toxunacaq. Bəli, aktivlərin həcminə görə lider bankların siyasına diqqət yetiririk. Söhbət 2021-ci il 1 oktyabr tarixinə qədər olan müddətdən gedir. Əlbəttə ki, Beynəlxalq Bankı bu sırada ilk yerdədir və 9,4 milyard manat. Bazar payı isə 27,32%-dir. Yəni, bazarın təxminən 3-də 1-i məhz bu bankın payına düşür. Lider banklar siyasında ikinci yerdə Paşa Bank dayanır və təxminən 6,6 milyard manatla. Bazar payı 17,58%-dir. Son 9 ayın hesabatına əsasən Xalq Bankın bazar payı 6,43%-dir və həcmi aktivləri 2,2 milyard manatdır. Kapital Banka gəldikcə isə 17,13% bazar payına malikdir və eyni zamanda aktivləri 6 milyard manata yaxındır. Və lider banklar siyasında 5-ci yerdə Bank Respublika dayanır və 1,19 milyard manatla və bazar payı isə 3,46% təşkil edir. Lider banklar bəllidir və gəlin diqqət yetirək görək aktivlərin həcminə görə son 5 bank hansıdır? Yəni, hansı banklar üçün nisbətən təhlükə var? Günay Bank 256,9 milyon manat və bazar payı 0,74%. Bank VTB Azərbaycan 206,15 milyon manat və bazar payı 0,16%. Bank Avrasiya 0,46%-lik bazar payına sahibdir və 157,9 milyon manat aktivlərin həcminə görə.
Bank Milli İran Bakı filialı 86'dan %48 milyon manat aktivlerin həcminə görə təşkil edir və bazar payı 0'dan %25%'dir. Pakistan Milli Bankı, yəni onun Bakı filialı bazar payı aşağıdır, 0'dan %3%, həcmi isə 9'dan 10'da 6 milyon manatdır. Təbii ki, buyur rəsmi, sağ olun. Bu göstəriciləri istəyərdim ki, Əzizə müəllim, siz münasibət bildirəsiniz, əgər fikirləriniz varsa, amma əsas olaraq biraz əvvəl elə Çinara maraqlı bir təqdimat elədi. Yəni, xalis mənfəət azalıb, baxmayaq ki, aktivlər artıb, amma xalis mənfəətdə azalmalar var. Onun səbəbi nədir? İlk növbədə dediyimiz kimi 2020-ci ildə biz pandemiyə üzləşdik və buna görə də Mərkəzi Bank məhdudiyyətlər çərçivəsində banklar üçün regulativ yumşaltmalar həyata keçirdi. Bu kapitala yönəlik idi, bu ehtiyatlanmalara müəyyən qədər yumşaltmaya gətirib çıxardı və bu amillərin təsiri nəticəsində bankların nisbətən ehtiyat ayırmalarında belə deyim də dəstək olundu onlara Mərkəzi Bank tərəfindən ki, çox da bank sektoruna mənfi təsirlər olmasın. Amma hazırki dövrdə biz artıq bərpa olma prosesinə keçmişik. Bütün dünyada olduğu kimi regulativ yumşaltmalar nisbətən geri çəkilməyə başlanılır. Bu geri çəkilməyə səbəbindən banklar da artıq öz risklərini pandemiyanın əvvəlki dövrlərə uyğun olaraq ehtiyatlanma həyata keçirməli olacaqlar, ona uyğun belə deyəndə regulativ qaydalara riayət etməli olacaqlar. Məhz bu səbəbdən daha çox ehtiyatlanmayı həyata keçirirlər və bu ehtiyatlanmadakı artım belə deyəndə mənfəətin həcminin nisbətən azaldan amildir. Çünki biz banklar öz mənfəətindən ayrılmadılar. Hər hansı bir şəxsin depozitindən və ya onun yerləşdirdiyi vəsaitdən ayrılmırlar heç vaxt. Yalnız öz vəsaitləri və kapitalları hesabına vəsait iş təmin edilir. Məhz bu səbəbdən də cüzi azalmalar görülməsi normaldır. Bir məqamı da istəyərdim sizdən soruşaq. Doğrudur, əslində pandemiya çərçivəsində insanların bir çox sahələrə inamı itdi və bankların da daha öncə bağlanması, müəyyən əmanətlərlə bağlı problemlərin ilkin mərhələdə ən azından ortaya çıxması da bu məsələni biraz böyütdü. Sizin fikrinizcə, əhalinin hazırda banklara inamı nə qədərdir? Yəni, fiziki şəxslər öz əmanətlərini banklara yatırırlarmı, qoyurlarmı? Mən üzr istəyirəm, bəlkə sualınıza tam cavab verə bilmədim, çünki aktivlərin həcminə görə də bankları müəyyənləşdirmişdiniz. Onun da cavabını verim, sonra siz deyən inam məsələsindən əlaqədar olduğu üçün o məsələyə qayıtmaq istəyirəm. Bir bankın ümumiyyətlə kapitalının, belə deyək, aktivlərin həcminin çox böyük olması və kiçik olması onun belə deyəndə hazırki vəziyyətinin belə deyəndə riskli olub-olmadığını tam da əks etdirmir. Yəni kiçik bank olub belə deyəndə mənfəətli işləyə bilər və bütün regulativ qaydalar riayət edə bilər. Yəni, bu o demək deyil. Əlbəttə ki, son sadaladığımız iki bank bir filialdır. Onların həcmi əlbəttə ki, nisbətən balaca olmalıdır və onlara qarşı kapital, onların kapitalı, nizamlı kapitallarda Mərkəz Bankı müəyyənləşdirdiyi normadan nisbətən aşağıdır. Çünki onlar filial formasında fəaliyyət göstərirlər. Amma digər bankların hamısı Mərkəzi Bankın müəyyənləşdirdiyi o məcbur kapitalla bağlı normaları demək olar ki, yerinə yetirirlər. Yəni, bu cəhətdən hər hansı bir risk görmürük cari dövrdə. Qaldı ki, əhalinin banklara inam göstəricisi, bunu ən yaxşı əks etdirən göstərici fiziki şəxsin əmanətlərinin həcmidir. Yəni, bir şəxs banka etibar etdiyi halda ora aparıb uzun müddətli vəsait qoyur, şəhətə keçirər. Hazırda bu rəqəmimiz 8,7 milyard civarındadır. Bu, illi əsasda baxsaq, 12,3%-lik, ilin əvvəlində isə 7,7%-lik bir artıma göstəricisidir. Ya bəs bu necə baş verir? Ya bu əlbəttə ki, əhalidə belə deyəndə həm gəlirləri bərpa olunur, həm bu gəlirlərin müəyyən hissəsini investisiya etməlidir və ya da depozit olaraq gəlir əldə etməlidir. Bu da əlbəttə ki, yönəldilir banklara depozit olaraq. Bu, fiziki şəxsin əmanətlərlə bağlı bir nüansı qeyd edim. Orada iki bölmə var. Həm müddətli, həm də cari. Cari belə deyə də əmanətlər, cari hesablarda olan vəsaitlər həmçinin bizim maaş aldığımız kartlardakı vəsaitlərdir. Amma digər göstərici daha vacibdir bizim üçün. Müddətli əmanətlərin həcmi. Müddətli əmanətlərin həcmi bizim ilin əvvəlindən təqribən 9,4%-lik bir artım baş verib. Yəni, bu deməkdir ki, ilin əvvəlindən əhali daha çox müddətli əmanətlərə, banklara daha uzun müddətli vəsaitlər yerləşdirməkdə maraqlıdır. Yəni, müddətli ilə cari hesab arasındakı fərq odur ki, böyük müddət keçməmiş müddətli əmanətdəki vəsaiti geri çəkmək olmur. Amma cari hesabımızı kartdakı vəsait kimisindən istifadə edə bilir. Əhalinin əmanətlərində artım var. Sizin qeyd elədiyiniz o rəqəmləri göstərsə, 8-dən %66 və ötən dövrünə müqayisədə artım kifayət qədərdir. Yəni, qrafik üzərindən də bu rəqəmlər göstərilib. Amma əmanətlərin dollarlaşması, burada da azalma var. Yəni, dollarlaşma səviyyəsi də aşağı düşüb. Müsbət göstəricidir demək olar. Ümumilikdə dollarlaşma ilə bağlı məsələlərə qeyd edək. Burada biz həm iki istiqamətdə azalmanı
Daha doğrusu mən bu 3 istiqamətdə qeyd edəcəm. Birincisi əmanətlərin dollarlaşma əmsalıdır. Qeyd etdiyiniz kimi doğrudur. Yəni biz hətta neçə il əvvəl 50%-dən daha yüksək idi. Xarici valyutada daha çox əmanətlər vardı, amma bugünkü dövrdə manata daha çox üstünlük verilir. Yəni bu həm göstərir ki, həm banklara etibar artıb, həm də əhali artıq xarici valyutadan daha çox milli valyutaya üstünlük verməyə başlayıb. Yəni bunun əsas təsir amillərindən birisi əmanətlərin sığortalanması ilə əlaqədardır. Çünki bizdə xarici valyutada sığortalanan əmanətlərin faiz dərəcəsi kifayət qədər aşağıdır. Amma milli valyutada sığortalanan həcm olduğu yüksək olduğu üçün faiz dərəcəsi daha çox faiz, yəni iqtisadiyyatın qaydası budur. Daha çox kim faiz harda gəlir varsa pul ora doğru yönəlir. Və əhali həmçində bu risksiz gördüyü üçün manatı, ona daha çox etibar etdiyi üçün artıq manata yönəlmişdir. Ona daha çox qazandı olduğu üçün. Yəni bu səbəblərdən artıq biz xarici valyutada əmanətlərin həcmində azalmalarını görürük. Bu həmçində ümumi depozit portfelinə aiddir. Ümumi depozit portfelinin əmanətlərin fərqi ondan ibarətdir ki, əmanətlər sırf fiziki şəxslərin banklara yerləşdirdiyi vəsaiti biz qələmə veririksə, depozitlərdə həm fiziki şəxslər var, həm hüquqi şəxslər var, həm də digər dövlət qurumları və xarici rezidentlər də orada qeyd edilir. Hətta onların ümumi vəsaitində də biz dedollarizasiyanı görə bilirik. Hardasırda səhv etdim. Baxım 51%-ə qədər geriləmişdir. Əvvəlcə 57% idi, indi 51%-ə qədər geriləyib dəmli depozitlərdəki göstəricilər. Orada. Bu formatda da həm ümumilikdə bizim cəmi depozitlərin həcmi də sizə həm öhdəlikləri qeyd etdiniz, həm də onunla ən böyük payı bizdə depozitlər tutur. Çünki bankların əsas kreditləri verilməsinin mənbəyi məhz depozitlərdir. Həm fiziki şəxslər, həm hüquqi şəxslər, həm də digər qurumlar tərəfindən. Məhz bu həcmdə artmaqda davam edir və bu da bankların maliyyələşdirmə imkanlarını genişləndirir. Bununla yanaşı kreditləşmədə də dedollarizasiyanı biz müşahidə edirik. Kreditləşmə bu əlbəttə ki, müəyyən qədər məsuliyyətli kreditləşmə prinsipləri qəbul edildi və buna görə əgər bir şəxsin müəyyən qədər dollar gəlir, xarici valyuta gəliri varsa, ona daha çox xarici valyutana bağlı kreditin verilməsində daha yumşaq şərtlər var. Əks halda bu daha nisbətən daha çətindir. Və bu səbəbdən də bizdə kredit portfelində də dolların həcmi getdikdə, yəni xarici valyutanın həcmi getdikdə əriyir. İstəyərdik ki, bir məlumatı da təqdim edək. Az öncə söylədiniz ki, ola bilər ki, aktivlərin həcminə görə bu biraz fərqli olsun, amma kifayət qədər öhdəliklərini yerinə yetirsinlər. Gəlin görək, xalis mənfəətin həcminə görə lider banklar hansılardır və hansı banklar zərərlə başa vurublar həmin müddəti? Söhbət 2021-ci ilin yanvar-sentyabr aylarından gedir. Yəni, ilk 5 bank, biraz əvvəl təqdim etdiyimiz banklar liderdir. Beynəlxalq Bank 197 milyon manat, Kapital Bank 135 milyon manat. Paşa Bank bu siyahıda 3-cü yerdə qərarlaşıb 69 milyon manatla və Bank of Baku isə 4-cü sıradadır. 16 milyon manat xalis mənfəət əldə olunub. Xalq Bank da 9 ay gəlirlə mənfəətlə yekunlaşdırıb, amma eyni zamanda bu sırada zərərə uğrayan 4 bankın da siyahısı var. Bank Avrasiya üçün yerdədir, 2,8 milyon manat. Access Bank isə 2-ci sırada qərarlaşıb, yəni zərərə uğrayan banklar içərisində Bank Avrasiyadan sonra yer alan bank Access Bankdır və bu da təxminən 0,9 milyon manatdır. Yapı Kredit Bank Azərbaycan filialı, eyni zamanda Pakistan Milli Bankı, Bakı filialı da zərərlə uğrayan banklar sırasında növbəti dörtlükdədir. Əzağı mənim bilmək istəyərdik, zərərlə bu 9 aya başa vuran bankların siyasına diqqət yetirsək, nizamnamə kapitalı azalacaq və eyni zamanda ümumiyyətlə bazardan çıxacaq banklarımız olacaqmı? Ümumilikdə bizim bankların, yəni istə qeyd etdiyiniz banklar olsun, istə digər banklarımız olsun, kapital mövqeləri olduqca güclü səviyyədədir. Əslində qalsa, ümumilikdə bizim istər devalvasiyanın əvvəlki dövrə, istərsə bir onun əvvəlki dövrə nisbətdə bank sektorunun kapitallaşma səviyyəsi olduqca yüksək səviyyədir. Məhz bu səbəblərdə daxil olmaqla biz böhrana, bu pandemiya məhdudiyyətlərindən nisbətən daha az təsirlənərək çıxdı bank sektor olaraq. Yenə də bu banklar üçün də keçərlidir. İstənilən bank üçün onun müəyyən bir dövrdə, yəni cavir dövrdə zərərdə olması o demək deyil ki, artıq zərərdə işləyir. Misal üçün, qeyd etdiyiniz banklardan bir neçəsi var ki, sonuncu rübdə mənfəət əldə etmişdir. Amma ondan əvvəlki dövrdə zərər olduğu üçün o ilin 9 ayında zərər kimi görülür. Yəni, bunlar artıq qayıtma istiqamətindədir və mənfəətə doğru gedirlər. Və istənilən bu halda bu vəsait o demək deyil ki, onlar bu vəsaiti ümumiyyətlə itiriblər.
Belə bir qayda var. Əgər müəyyən banklar müəyyən kreditləşmə həyata keçirirlərsə, bu kreditləşmənin qarşılığında onlar ehtiyat yaratmalıdırlar. Bu, belə müəyyən şərtlər daxilində keçərlidir. Bu, həm keyfiyyət göstəriciləri var, həm də gecikmə günləri var. Yəni, bəzən keyfiyyət göstəricilərinə görə də bu məsələlərlə bağlı ehtiyat yaradılır. Və bu banklar həmin vəsaitləri geri aldıqları zaman artıq əvvəldə üzləşdikləri zərər əksinə mənfəətə çevrilir. İndi baxsaz, bizim hesabatların özündə ehtiyat ayrımaları istiqamətində mənfi göstəricilər də var. Yəni bu o deməkdir ki, banklar əvvəlcə ayırdıqları mənfəət ehtiyat ayrımalarını, mənfəətdən ayırdıqları ehtiyat ayrımalarını öz mənfəətlərinə geri qaytarırlar. Çünki artıq onların verdikləri kredit qarşılığında kredit ödənilib və bu ödənilmə həyata keçirildiyinə görə ehtiyatları azaldırlar. Təşəkkürümüzü bil. Buyurun, fikrinizi tamam. Sonda onu demək istəyirəm ki, o demək deyil ki, yəni, qısa bir müddətdə zərər göstəricisi varsa, o uzun müddətdə dövrdə riskdədir. Xeyr. Yəni, bu sadəcə bir dövrdür, bankın risk iştahsı ilə əlaqədar bir siyasətidir və əlbəttə ki, o ödənişləri geri aldıqdan sonra mənfəət hissəsini keçirdiyi biz görəcəyik.